Herkese salam. Bu dersimizde, kesin dersimizde öğrendiğimiz atribut xüsusiyyətindən təsir göstərməyi, onun dəyərinə uyğun olaraq təsir göstərməyi görəcəyik. Bu necə olur? Olur, nümunələrə baxaq. Nümunə məsəl üçün bizim hansı elementimiz var? A hərfi. Bizim A hərfin altı var burada. Alt Google. Yəni mən gəlirəm bu hissədə A yazıram. Alt, üç nöqtə qoydum. Bu hissədə alt bərabərdir. Dırnaqlaşdım. Google yazdım. Bu hissədə də Google yazmışam. Və keçirəm bu hissə. Scope-ları açıram. Text decoration. Nan verdim. Və yenilirəm və görürəm ki, mənim təsir göstərə bildim. Yəni altından xətt silindi. Digərlərinə baxaq. Məsəl üçün bizim mənim bir div aydın var və ilkdir. Mən bunu kopyalayım, çoxaldım. Aha. Və burada ilk 1, ilk 2 yazım. Və mən istəyirəm ki, ID ilkə təsir göstərmək istəyirəm. Və gəlirəm bura. Div. Düz mötərizələrə başlayalım. Və burada ID 2 nöqtə ilk yazaraq skopları açım. Və burada viz 300 piksel, height 300 piksel, background color isə olsun red. Və onu yenilirəm və görürəm ki, avtomatik olaraq div ID ilkə təsir göstərə bildim. Bu dərsimizdə nə öyrəndik? Əgər atributun içərisində hansı dəyər varsa, atributlarımız bunlardır və onun içərisində hansı dəyər varsa, ona təsir göstərə bilirik. Bugünkü dərsimiz bu qədər. Gəlin nəsə görüşənə dək. Hələlik. Kanala abunə olub bəyənməyi unutmayın.